gedirəm də məni geri çevirirlər. Mən bu dəqiqə kirayəndə verə bilmirəm. Əgər çölə atılacamsa mənim gedəcək evim yoxdur. Küçələrdəyəm demək olar ki. Uşağımı heç əynini başına ala bilmirəm mən. Devlet kime yardım edir bilmirəm. Mənim kimi kasıb qalıb burada. Devlet mənə yardım etməlidir. Amma kim edir bilmirəm. Sumqayıt sakini Xanımağa İbrahimova sosial durumundan şikayətçidir. Xanımağa İbrahimovanın sözlərinə görə özü və həyat yoldaşı kimsəsiz olduğuna görə onlara heç kim kömək etmir. Şikayətçi bildirir ki, o problemi ilə əlaqədar olaraq dəfələrlə müxtəlif dövlət qurumlarına müraciət edib. Amma onlara heç kim kömək etməyib. Məsələ ilə bağlı, qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. İbrahimova Xanımağa Rövşən qızıyam. Hal-hazırda Sumqayıtda yaşayıram. 10 ildir də evliyəm, 2 evladım var və kirayələrdə yaşayıram. Ən imkansız ailəyəm. Bütün günü televizorda baxıram ki, göstərirlər ki, imkansız ailələrə yardım olunur. Mən bilmirəm o imkansız ailələrə necə yardım olunur. Ən imkansız ailə mənəm və mənə yardım olunmur. Yoldaşım da fəhlə işləyir, hal-hazırda işləri dayandırıb hər yeri bağladıqlarına görə heç bir yerdə də işləyə bilmir, ailəni də dolandırmaq çətindir. Bir təhər borç tapıb zəng edirəm devlət qurumlarına, mənə cavab verilmir. Mərkəzlərə gedirəm, girməyə icazə yoxdur, polislər deyənib. Cavab verən də deyir ki, biz neyin əməliyik, sən öz maaşımızı verməliyik, ya da ki, biz baxmırıq deyirlər, başqa yerə zəng edə, o başqa yerə də zəng edirəm, onlar da uzadırlar. Mən hal-hazırda çox acınacaqlı vəziyyətdə yaşayıram. Azərbaycanın heç bir yerində evim yoxdur və yetiməm. Həmçinin yoldaşım da yetimdir. Bizim heç kimimiz yoxdur ki, bizə yardım eləsin. Sosial yardım da almıram. Müraciət edirəm, evli olduğuma görə sənəd uzadılır. Çox sənəd istəyirlər və mənim o qədər sənəd yığmağa imkanım yoxdur. Deyirlər ki, boşan asan da ala biləcəksən. Bəyəm, mən boşanmalıyam ki, devlət mənə sosial yardım verməlidir. Bu hansı qanundur? Mən bu qanunu başa düşə bilmədim ki, hansı devlətdə belə bir qanun qəbul olunub ki, qadın boşanmalıdır ki, devlət ona yardım etsin. Mən ailəyəm və çox kasıb ailəyəm ki, mənə yardım olunmalıdır. Boşandıqdan sonra devlət mənə yardım edəcəksə, mənim o yardıma heç ehtiyacım da yoxdur. Və hansı devlət qurumuna gedirəm də məni geri çevirirlər. Mən bu dəqiqə kirayəndə verə bilmirəm. Əgər çölə atılacamsa, mənim gedəcək evim yoxdur. Küçələrdəyəm demək olar ki. Uşağımı heç əynini başına ala bilmirəm mən. Devlət kimə yardım edir bilmirəm. Mənim kimi kasıb qalıb burada. Devlət mənə yardım etməlidir, amma kim edir bilmirəm. Kanal 13-ə də müraciətimi bildirdim. Qəbul elədilər şikayətimi. Çox sağ olsunlar. Mən ona görə bu günə qədər heç bir yerə şikayət eləməmişdim. Ona görə şikayət eləyirəm ki, mən bu gün çox pis vəziyyətdəyəm və hansı devlət qurumuna zəng edirəm, məni geri çevirirlər. Amma bildirilir ki, zəng eləyin, cavab veriləcək. Cavab verəndə bizi geri çevirirlər və elə cavab verirlər ki, yəni kasıbsansa acından ölməlisən, sənə heç bir devlət yardım etməyəcək. Bəs bu devlət kasıba yardım etmirsə, kimə yardım edir?